Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mingəçevirde yol nəqliyyat hadisəsi zamanı iki piyada həlak olub. APA haber verir ki, şəhər ərazisində iki minik avtomobili toqquşub. Qəza zamanı avtomobillərdən biri yolun kənarına çıxaraq 1963-cü il təvəllüdlü Şamaxı Məmmədova və 1966-cı il təvəllüdlü Xədicə Sultanovanı vurub. Ağır xəsarət alaraq xəstəxanaya yerləşdirilən piyadaların həyatını xilas etmək mümkün olmayıb. APA'nın əldə etdiyi xəbərə görə həlak olan piyadalar Mingəçevir Şəhər Mərkəzi Kitabxanasının filial müdürləri olub. Mingəçevirdə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Lentazın məlumatına görə hadisə bugün saat 10 radələrində Kür Olimpiya Tədris İdman Mərkəzinin qarşısında qeydə alınıb. Məlumata görə VAZ-21-014 və Kia markalı avtomobillər toqquşub. Daha sonra Kia yolun kənarında olan iki piyada 59 yaşlı Məmmədova Şamaxı Məhiyyətdin qızı və 56 yaşlı Xədicə Sultanovanı vurub. Yaralıları xəstəxanaya yerləşdirsələr də hər ikisi orada vəfat edib. Araşdırma aparılır. Allah rəhmət eləsin.